Daha büyük zelzele olmuştur şimal-gərb bölgesinde, daşkın olmuştur. Minlerle sakin, evsiz, eşiksiz kalmıştır. İnkişaf etmiş ülkelerde böyle olan hallarda ne baş verir? Vətəndaş, hansı ki öz evini sığortalayıb, gedir sığorta şirkətindən uzun prosesdən sonra pulunu alır, əgər ala bilsə, və ondan sonra o pulla özü üçün yeni ev tikir. Yani aylarla, belki de illerle yani vatandaş öz məişət problemini həll edə bilmir. Azərbaycanda neler baş verir? Dərhal bütün dövlət qurumları səfərbər olunur, dövlət maliyyə vəsait ayırır və dövlət xətti ilə evini itirmiş vatandaşa ev dikilir. Yani hansı başka ölkədə bu var? Bunu deməklə mən sadece olarak yani övmək istəmirəm, həqiqətləri demək istəyirəm. Dövlət vətəndaş münasibətləri sağlam zəmində qurulub. Azərbaycan vətəndaşı bilir ki, ən ağır vəziyyətdə Azərbaycan dövləti onun yanında olacaq. Dövlət isə tam əmindir ki, vətəndaş hər zaman dövlətin arxasında olacaq. 92 yaşlı Saray nənə ilə görüşdük, elə Şamaxıya gedəndə baş çəkdik və deyim, cənab prezident, bu saatte sizinle görüşün təəssüratlar altındadır. Saray nənəni hatırlattınız. Saray nənə hesab edirəm ki, Azərbaycan qadının ən yüksək keyfiyyətlərini özündə təcəssüm etdirir. Saray nənə kimi nənələr, analar bizim milli mənəvi dəyərlərimizi əsrlər boyu qoruyan insanlar olubdur. Və hər bir Azərbaycan qadını Saray nənəyə oxşamaq istəyir. Məncə bu belədir. Çünki, baxın, evi dağılmış, 92 yaşında bir yaşlı bir qadın. Amma nə qədər bunda, bu adamda nikbinlik var. Nə qədər Saray nənədə inan var ki, dövlət onun yanında olacaq. Mən sözün düzü Şamaxıya gedəndə bilmirdim ki, Saray nənə ilə rastlaşacağım. Mən gedirdim, zəlzələdən ziyan çəkmiş evlərə baxırdım və oradakı vəziyyətlə tanış olurdum və Saray nənəni görəndə mən bir də gördüm ki, nə qədər Azərbaycan xalqı böyük xalqdır. Nə qədər biz öz xalqımızla fəxr edə bilərik. Ən ağır vəziyyətdə, evi uçub. İndi sözün düzü, yəqin ki, bilmirdi ki, kimsə gələcək bunun köməyinə, gəlməyəcək. Bunun evini təmir olunacaq, olunmayacaq, yeni ev tikiləcək yoxsa yox. Amma nə qədər bu insanda inam var, nikbinlik var, xeyrxahlıq var. Saray nənə kimi nənələr Azərbaycan xalqının əyilməz ruhunu təcəssüm etdirir. Və biz əsrlər boyu bir xalq kimi, bir millət kimi, İnkişaf edən millət kimi yaşayan bir xalq, bax, Saray nənə kimi nənələrə borcluyuq. Ona görə bu görüş məndə də çox böyük təsirat, böyük bir iz buraxdı və ümid edirəm ki, tezliklə Saray nənə ilə bir də görüşəcəm və onun yeni evinin açarını ona təqdim edəcəm. Biz artıq məzmunca yeni bir Azərbaycanda yaşadığımızdan fərqindəyik. Xeyli köhnə vərdişlər var idi ki, onlardan qurtulmuşuq. Asan xidmətin təsiri ilə başlanan yeni həyat tərzinə, müasir, halal, şəffaf dövlətdə yaşamağa artıq öyrəşmişik. Və islahatların yeni qanadı da bizdən təfəkkür modelimizi tamam dəyişməyi tələb edir. Yəni, köhnə təfəkkür artıq bugünkü Azərbaycana yaramır. Son nəticədə hədəfiniz nədir? Əlbəttə ki, bugünkü Azərbaycan əvvəlki Azərbaycandan çox fərqlənir. Bugünkü Azərbaycan müasir dövlət kimi özünü artıq təsdiqləyib. Və ölkədə aparılan islahatlar bizim niyyətimizi, siyasətimizi əks etdirir. Siz asan xidməti yada saldınız. Asan xidmət əslində ictimai xidmətlər sahəsində böyük bir inqilabdır. Asan xidmətin əhəmiyyətini bəlkə də bugün biz tam dərk eləmirik.
Yani bu sadece olarak vatandaşlara güzel, rahat hizmet merkezi değil. Bu büyük derecede insanlarda büyük değişikliklere getirip çıkardı. Asan hizmetinin yaratılması benim teşebbüsümle hayata geçirildi. Ancak onu da bildirmeliyim ki orada çalışan gençler, onlar asan hizmeti çok büyük derecede inkişaf ettirdiler, zenginleştirdiler. Yeni kreatif ideyalarıyla asan hizmeti doğrudan da unikal bir ictimai hizmet merkezine çevirdiler. Her bir yeni merkeze ben gidende, yani 15 merkezin açılışının her birinde ben olmuşum. Her bir yeni merkezde edilen təqdimatlarda hansı bir yenilik var. Yani bunu gösterir ki orada çalışan insanlar onların mütləq əksəriyyəti. Gənclərdir, çox büyük həvəslə, büyük sevgiyle bunu edirlər. Onlarda büyük entuziazm var. Onlar istəyirlər ki ülkemizde işler daha yaxşı geçsin. İstəyirlər ki öz tövbəsini versinler. Yani asan xidmət çox geniş bir müsbət təşəbbüsün təzahürüdür. Ve orada işleyen gençler, onlar bizim geleceğimizdir. Asan hizmette korrupsiya sıfır, rüşvetxorluk sıfır, köbutluk sıfır, bürokratiya sıfır. Yani bu mümkündür. Bunu biz özümüz eləmişik. Hiçbir hansısa harici təşkilat bunu bize tövsiyə etmemiştir. Qərar da bizim, icraçılar da Azərbaycan vətəndaşlarıdır, gənclərdir və nəticəni də Azərbaycan vətəndaşları görür. Ona görə ictimai davranış sahəsində bu inqilabdır. İctimai xidmətlər sahəsində, məmur vətəndaş münasibətlərində. İndi sir deyil ki, asan xidmətə qədər hər hansı bir arayışı almaq üçün nə qədər böyük əziyyət çəkirdi bizim vətəndaşlar. Günlərlə, bəlkə həftələrlə vaxt itirirdilər. Digər xoşa gəlməz hallarla üzləşirdilər. İndi biz bunu bacardıq, bu artıq keçmişdə qaldı. Asan xidmətdə təlim keçmiş 17 min könüllü, onlar tam yeni təfəkkürlü bir insanlardır. Onların amalı vətəndaşlara xidmət etmək. Öyüdə təmənnasız. Və gələcəkdə bu könüllülər, artıq onların bir çoxu müxtəlif təşkilatlarda işləyirlər. Onlar artıq vətəndaşlarla təmasda tam yeni bir mövqe nümayiş etdirəcəklər. Tam yeni bir yanaşma nümayiş etdirəcəklər. Mən demişəm ki, hər bir dövlət məmuru vətəndaşların xidmətçisidir. Prezidentdən tutmuş, aşağı səviyyəli məmura gəlir. Asan könülləri bax, bu prinsiplərlə yaşayırlar. Ona görə bu böyük bir hərəkətdir. Və məhz buna görə bu il və bu asan xidmət mərkəzlərində xidmətlərin sayı da gündən günə artır. 200-dən çox xidmət göstərilir və əlbəttə ki, bu çox qürur verici bir məsələdir. O ki, qaldı sualınıza ki, hədəfimiz nədir? Hədəfimiz qüdrətli, müasir dövlət qurmaqdır. Hədəfimiz xoşa gəlməz hallarla bağlı siyasətimizi bundan sonra da aparmaqdır. Və burada mübarizənin bir neçə istiqaməti var. Həm inzibati yollar, həm də institusional, yəni sistem xarakterli islahatlar. İndi asan xidmət elə qurulubdur ki, indi artıq bu sistem müstəqil formada yaşayır və orada gələcəkdə çalışacaq istənilən vətəndaşlar bax, bu prinsiplərə əməl edəcəklər. Əsas məsələ bundadır. Hədəf bundadır. Güclü dövlət qurmaq, müasir dövlət qurmaq ki, vətəndaşlar özlərini rahat hiss eləsinlər və dövlət məmurları vətəndaşlara təmənnasız və sədaqətlə xidmət etsinlər. Cənab Prezident, 1992-ci ildə Əbülfəz Elçibəy haqqında belə bir söz demişdi. Zəif prezident, əli boş komandan. Mənim qarşımda indi güclü prezident və gerçək ali baş komandan var və elə bilirəm ki, burdan da Dağlıq Qarabağ ətrafındakı vəziyyət mövzusuna keçək.
Hem de ona göre ki bizim ortada 2016 yılın April Reşadeti var. 2018 yılda Naxçıvan uğurları var. Ve öyle gizletmeyik. 2019 yıldan da uğurlar gözleyenlerimiz var içimden daxil. Neye esaslanırıq? Bilirsiniz, Dağlı Qarabağ münaqişəsi ilə bağlı mən dəfələrlə fikirlərimi bildirmişəm və bir də demək istəyirəm ki, tam əminəm ki, əgər müstəqilliyimizin ilk illərində Heydər Əliyev Azərbaycan prezidenti olsaydı, heç vaxt torpaqlarımız işğal altına düşməzdir. Bu, tam əminliklə bunu deyirəm. Əfsuslar olsun ki, o vaxt Azərbaycana rəhbərlik etmiş şəxslər öz məsuliyyətini dərk edə bilməmişlər, ölkəmizin maraqlarını qoruya bilməmişlər və xüsusilə 1992-ci ildə baş vermiş çevriliş nəticəsində hakimiyyətə gəlmiş AXC Müsavat cütlüyü və onun xəyanətkar siyasəti bax, işğalı şərtləndirən əsas amil olmuşdur. O vaxt hakimiyyət uğrunda mübarizə gedirdi və çevriliş ərəfəsində Şuşa və Laçın işğal altına düşmüşdü və çevrilişdən bir il keçmədən 93-cü ilin aprel ayında Kəlbəcər işğal altına düşmüşdü və beləliklə Dağlı Qarabağla Ermənistan arasında coğrafi əlaqə yaradıldı. Heydər Əliyev heç vaxt buna imkan verməzdi. Çünki onun siyasəti, onun qətiyyəti, xalqa ona olan inamı heç vaxt imkan verə bilməzdi ki, bizim torpaqlarımız işğal altına düşsün. Və Dağlı Qarabağ münaqişəsi və torpaqlarımızın işğalı 1 milyondan artıq qaçqın köçkünün ağır vəziyyəti AXC Müsavat cütlüyünün ağır mirasıdır. Bugün Azərbaycan həm danışıqlar masasında, həm döyüş meydanında üstünlük təşkil edir. Biz son illər ərzində münaqişənin həlli üçün güclü hüquqi baza yaratdıq. Bir çox mötəbər dünyanın aparıcı beynəlxalq təşkilatları münaqişə ilə bağlı həqiqəti əks etdirən, bizim mövqeyimizi dəstəkləyən qətnamələr qəbul etmişlər, qərarlar qəbul etmişlər. BMT Baş Assambleyası, ondan əvvəl Təhlükəsizlik Şurası, ATƏT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, digər təşkilatlar, Avropa İttifaqı ilə Azərbaycan arasında imzalanmış tərəfdaşlıq prioritetləri sənədində ərazi bütövlüyümüz, suverenliyimiz, sərhədlərimizin toxunulmazlığı haqqında dəstək ifadə olunur. Yəni, bu münaqişə üçün hüquqi baza yaradır. Və hüquqi baza ondan ibarətdir ki, Dağlı Qarabağ, və bunu biz hamımız yaxşı bilirik ki, Azərbaycanın ayrılmaz hissəsidir. Və münaqişənin həlli yalnız və yalnız ölkəmizin ərazi bütövlüyü çərçivəsində mümkündür. Eyni zamanda biz iqtisadi potensial yaradaraq güclü ordu potensialı da yaratmışıq. Və bugün Azərbaycan ordusu dünyada güclü ordular sırasındadır. Və bizim döyüş qabiliyyətimiz artır, imkanlarımız artır, ən müasir texnika ilə biz ordumuzu təchiz edirik. Və aprel döyüşləri bizim gücümüzü göstərdi. Ən əlverişsiz hərbi mövqələrdən ək hücum əməliyyatı apararaq bir strateji yüksəkləri əldə etdik. Torpaqlarımızı işğalçılardan azad etdik. Ağdərə, Füzuli, Cəbrayıl rayonlarında Azərbaycan bayrağı bugün dalğalanır. Aprel döyüşləri bizim şanlı qələbəmizdir, tarixi qələbəmizdir. Mən Lələ Təpədə olanda orada Azərbaycan bayrağını görəndə qürur hissi keçirir. Hər bir Azərbaycan vətəndaşı qürur hissi keçirir. Bizim əskər və zabitlərimiz əsl qəhrəmanlıq göstərmişlər. Aprel döyüşləri tarixi hadisədir. Bu döyüşlər Ermənistanın uzun illər ərzində yaratdığı mifi tamamilə darmadağın edir. Yəni, onlar belə bir rəy formalaşdırmağa çalışırlar ki, güya onların və yenilməzdir. Azərbaycanın əskəri, zabiti göstərdi ki, kimin ordusu güclüdür, kimin ordusu yenilməzdir. O mif tamamilə dağıdıldı. Aprel döyüşləri milli ruhumuzu yüksəldi.
zirvelere kaldırdı. Ona göre bu hadise bir de onu gösterir ki, Azerbaycan halkı ve devleti hiç vakit işgalla barışmayacak. Aprel dövüşlerinden 2 yıl geçenden sonra uğurlu Nakhçıvan ameliyatı geçirildi. O taktiki bakımından bir farklı ameliyatıydı. Ancak netice itibariyle çok uğurluydu ve bize imkan verdi ki, strateji yüksekleri, dağları tam nezarete götürerek ve bu dağlardan düşmanın strateji komünikasyalara nezaret edelim. Yani bütün bunlar ordumuzun güdretini, peşekarlığını əks ettiren önemli hadiselerdir ve bütün bunlar onu gösterir ki, münaqişə Azerbaycan'ın ərazi bütünlüğü çerçevesinde öz həllini tapmalıdır. Bildiğiniz kimi Ermənistan'ın yeni hökuməti birinci mərhələdə çox ziddiyyətli bəyanatlar verirdi ki, Azerbaycan Ermənistanla yox, Qondarma Dağlı Qarabağ Respublikasıyla danışıqlar aparmalıdır. Biz əlbəttə ki, bu ziddiyyətli və anlaşılmaz bəyanatları dərhal rədd etdik və o cümlədən vasitəçilər də əlbəttə ki, belə bir mövqe ilə razılaşa bilməzlər. Və öz prinsipial mövqeyimizdə qalaraq biz danışıqlar prosesində sadiqik və bugün danışıqlar Ermənistan və Azərbaycan Xarici İşlər Nazirləri arasında aparılır. Artıq bir neçə round danışıqlar aparılıb və biz ümid edirik ki, bu danışıqların nəticəsi olacaqdır. Ona görə danışıqların aparılması əlbəttə ki, müsbət hal kimi qiymətləndirilə bilər. Bir də onu göstərir ki, Ermənistanın yeni rəhbərliyinin ilk mərhələdə bəyan etdiyi prinsiplər tamamilə qəbul edilməzdir. Digər tərəfdən, mən həmişə demişəm ki, bugün dünyada güc amili ön plana çıxır. Baxın, dünyanın müxtəlif yerlərində beynəlxalq hüquq köbutcasına pozulur. Və əgər əvvəlki dövrlərdə bunu müəyyən formada gizlətmək istəyirlərsə, bugün buna da ehtiyac görmürlər. Kim güclüdür, o da haqlı. Prinsipi bugün dünyada hökm sürür. Bu yeni reallıqdır. Biz bu reallığa hazır olmalıyıq. Dünya dəyişir və bu dəyişikliyə biz hazır olmalıyıq. Xoşbəxtlikdən biz öz iqtisadi və hərbi gücümüzü uzun illərdir ki, artırırıq. Və sanki özümüzü bugünkü vəziyyətə hazırlayırdıq. Və bugün biz hazırıq. Ona görə güc amili həmişə gündəlikdə olub, olacaq. Nəinki bu bizim münaqişələrlə bağlı, bir çox başqa münaqişələrlə bağlı biz bunu görürük. Ona görə biz müxtəlif imkanlardan istifadə edəcəyik və Azərbaycanın ərazi bütövlüyünün bərpası bizim əsas vəzifəmizdir. Və Azərbaycan vətəndaşları bunu bilməlidirlər ki, bu hər bir vətəndaşın əsas vəzifəsidir, dövlətin əsas vəzifəsidir. Və bu istiqamət üzrə biz öz siyasətimizi bundan sonra da apacaq. 90-cı illərdə yəqin ki, Azərbaycan hətta turistin gözündən gizlətmək lazımdır ki, gəlib görməsinlər. Amma indi vəziyyət o dərəcədə dəyişib ki, gəlsinlər də, görsünlər də. Belə olanda kosmik klubu üzrüyümüzün də təbii ki, əsası məntiqli olur. Təbii ki, Formula 1 yarışlarının Bakının küçələrində şütməsi də əsaslı olur. Bir zamanlar siz deyəndə ki, 5 ulduzlu, 7 ulduzlu otellər tikilməlidir Azərbaycanda. Bəlkə də bunlara biraz anlaşılmaz, hətta mümkün olmayan bir şey kimi baxırdılar. Amma bugün görürük ki, belə otellərin sayı azlıq eləyir, artırmaq lazımdır. Belə deyək, qonaqlarımızın ölkəmizə xoş gəlib səfa gətirməsinə ötürü daha nələri eləmək niyyətindədir, cənab prezident? Bizim turizm hər bir ölkə üçün çox önəmli bir sahədir. Elə ölkələr var ki, onların ümumi daxili məhsulunda əsas hissə turizmlə bağlıdır. Və biz də çalışırıq ki, Azərbaycanın turizm imkanlarını genişləndirək və bu istiqamətdə müxtəlif addımlar atırıq. İlk növbədə əlbəttə ki, infrastruktur yaradılmalıydı. Əgər infrastruktur yoxdursa, heç bir turist bura gəlməz. Və Azərbaycanda hal-hazırda 6 beynəlxalq havalimanı fəaliyyət göstərir. Gözəl yollar, dəmir yolları, xidmət infrastrukturu yaradılmalı idi, otellər,
ictimai yerlər. Əlbəttə ki, hər bir turist üçün təhlükəsizlik məsələləri xüsusilə indiki zamanədə ön plandadır və Azərbaycan dünyanın bəlkə də ən təhlükəsiz ölkələrindən biridir. Xalqımızın qonaqpərvərliyi, gözəl iqlim, gözəl şərait, bütün bunlar turizmin inkişafı üçün əsas şərtlər idi ki, biz bunları yaratdıq. İkinci məsələ ondan ibarət idi ki, turistləri biz necə cəlb edək, necə Azərbaycanı dünyaya təqdim edək və burada xüsusi rol oynayan Azərbaycanda keçirilmiş beynəlxalq tədbirləridir. Avropa oyunları, 2015-ci ildə keçirilmiş Avropa oyunlarından sonra və 2016-cı ildə keçirilmiş Formula 1 birinci yarışından sonra Azərbaycana gələn turistlərin sayı 22% artdı. Yaxşı, nəyə görə bu vaxta qədər artmırdı? Bu vaxta qədər də biz turistləri cəlb etmək üçün səylər göstərirdik. Məhz Avropa oyunları və Formula 1 yarışı 22% turistlərin səviyyəsini qaldırdı. Ondan sonra İslam Həmirəli oyunları keçirilmişdir 2017-ci ildə və biz gördük ki, müsəlman ölkələrindən gələn turistlərin sayı kəskin artdı. Bəzi ölkələrdən 3-4 dəfə. Yəni, bu oyunların da çox böyük təsiri oldu. 2017-ci ildə turistlərin sayı 20% artdı. Amma o 22%-in üstündə olan rəqəmdir. Təsəvvür edin, nə qədər? Deməli, keçən il 6% artdı. Artım böyük deyil, amma artıq baza yüksəkdir. Bu ilin yanvar ayında yenə də artır. Təkcə Formula 1 yarışı birbaşa ölkəmizin xidmət sektoruna haradasa 300 milyon dollara yaxın pulun daxil olmasına şərait yaratdı. Yarım milyard auditoriyası olan bu yarış əlbəttə ki, Azərbaycan üçün çox böyük fayda gətirir. 21 şəhərdə bu yarışlar keçirilir. Əgər bu yarışlar səmərəsizdirsə, əgər bu yarışlar iqtisadi itkilərə gətirirsə, bu inkişaf etmiş şəhərlərdə bu yarışlar keçirilərdirmi? Əlbəttə ki, yox. Biz bundan çox böyük xeyir götürürük xidmət sektoruna və Azərbaycanı dünyada tanıtmaq üçün bunun çox böyük əhəmiyyəti var. Turizm ixracın bir növüdür. Mən bir müqayisə gətirim sizin üçün. Keçən il kənd təsərrüfatı məhsullarının ixracından Azərbaycan turizmdən gələn vəsaitdən daha az vəsait əldə etdi. Yəni, turizm ixrac növüdür. 2 milyard dollar keçən il turizmdən Azərbaycana pul daxil oldu. Və bu pul vətəndaşlara, xidmət sektora, vergilərə və ümumi inkişafa xidmət göstərir. Ona görə biz qabaqçıl yəni, ölkələrin təcrübəsini öyrənirik və çalışırıq ki, Azərbaycanda turizm sənayesi daha da sürətlə inkişaf etsin. Keçən il 2 milyon 800 min xarici qonaq gəlmişdi, bu il daha çox gələcək və bu bizim iqtisadi inkişafımızın çox önəmli istiqamətidir. Mən istəyirəm Azərbaycan gənclərinin gününə sorulmuş Respublika toplantısındakı çıxışınıza bir toxunaq. Ona görə ki, bu sadəcə çıxış deyildi, bu Azərbaycan gəncləri üçün dövlət başçısının elan elədiyi platforma idi. Ümumiyyətlə, kadr siyasətinizdə gənclərə verilən xüsusi önəm də diqqət mərkəzindədir. Bütün bunları nəzərə alaraq, sizin gənclərlə bağlı xəttinizi təxminən belə elan eləmək olarmı ki, müstəqil dövlət üçün sağlam, kreativ və güclü gənclik? Bəli, bu forum çox möhtəşəm bir tədbir idi. Orada toplaşmış 3500 gənc öz iradəsini göstərdi, dövlətə olan sədaqətini göstərdi və forum məndə çox böyük təsirat yaratdı, yəni çox böyük, gözəl təsirat bağışladı. Bir də gördüm ki, Azərbaycan gəncləri nə qədər dövlətə, vətənə sədaqətlidir, nə qədər cəsarətlidir, nə qədər biliklidir və gənclərin gələcəkdə, həyatda layiqli yerini tutması üçün bugün Azərbaycanda bütün şərait var.
gənclər üçün imkanlar açılır. Gənclər dövlət işinə dəvət olunur. Mən göstəriş vermişəm ki, Azərbaycanın müxtəlif təşkilatları, dövlət qurumları könülləri işə cəlb etsinlər. Yəni, təkcə Asanda yox, başqa qurumlarda indi aqrar könüllər təşkilatı yaradıldı. Hesab edirəm ki, bizim bütün dövlət təşkilatlarında könüllər fəaliyyət göstərməlidirlər, təcrübə almalıdırlar və özünü gələcəyə hazırlamalıdırlar. Mən çıxışda öz sözümü gənclərə dedim, dedim ki, əlbəttə ki, bilikli, savadlı olmalıdırlar. Çünki hər bir ölkənin inkişafı vətəndaşların intellektual səviyyəsindən asılıdır. Təbii sərvətlərdən yox, hansısa başqa qaynaqlardan yox, məhz intellektual səviyyəsindən. Baxın, inkişaf etmiş ölkələrin təcrübəsinə. Nəyin hesabına onlar inkişaf ediblər? Texnologiyalar, innovasiyalar, bilik savad. Ona görə Azərbaycan gəncləri də mütləq bilikli, savadlı olmalıdır. Eyni zamanda, mən forumda da bunu dedim, gənclərimiz milli ruhda tərbiyə almalıdırlar. Biz əsrlər boyu başqa ölkələrin, imperiyaların tərkibində yaşamışıq. Ancaq öz milli mənliyimizi qorumuşuq. Halbuki bu çətin idi. Nəyin hesabına? İlk növbədə ona görə ki, biz həmişə milli mənəvi dəyərlərə sadiq olmuşuq. Həmişə Azərbaycan dəyərlərini qorumuşuq. Ən əlverişsiz mühitdə bunu qorumuşuq. Əsrlər boyu, bugün də qorumalıyıq. Və bunu qoruyan nəsillərdir. Yaşlı nəsil, gənc nəsil. Bugün biz bunu qoruyuruq və Azərbaycan müstəqilinin keşiyində durmuşuq. Xalqımızın milli maraqlarının keşiyində durmuşuq. Bax, bugün yetişən gənclər, onlar gələcəkdə eyni addımları atmalıdırlar. Bunu etmək üçün onlarda milli təfəkkür olmalıdır, milli düşüncə olmalıdır, milli ruh olmalıdır. Və biz çalışırıq ki, bax, gəncləri bu istiqamətə biz yönləndirək ki, onlar həmişə, yəni böyüyəndə, həmişə bax, Azərbaycan dövlət müstəqilliyinin keşiyində dursunlar. Ona görə hesab edirəm ki, bilik, savad, müasirlik, vətənpərvərlik, milli ruh, bax, gənclərimizin əsas prinsipləri gənclər üçün olmalıdır. Və mən şadam ki, Azərbaycan gəncləri məhz bu meyarlara cavab verir. Forumda sizin çıxışınızdan bir sitat gətirmək istəyirəm. Bu, mənə elə gəlir ki, yeni redaksiyada təqdimatı idi. Bəzən bizim xarici siyasətimizi tarazlaşdırılmış siyasət kimi qələmə verirlər. Ancaq mən hesab edirəm ki, bizim xarici siyasətimiz milli maraqlar üzərində qurulub. Bu bəyanatınızı, biraz açıqlamağınızı xahiş edirəm. Bəli. Bu açıqlama təsadüfən verilmədi, çünki yenə də deyirəm, bəzi xarici mətbu orqanlarında, ekspert cəmiyyətlərində belə bir fikir söylənilir ki, Azərbaycan balanslaşdırılmış, tarazlaşdırılmış siyasət aparır və elə bir ki, balans axtarır bu regionda. Bu belə deyil. Biz balans axtarmırıq. Biz sadəcə olaraq xarici siyasətimizlə öz milli maraqlarımızı qoruyuruq və mümkün olan riskləri azaldırıq. Və bizim xarici siyasətimiz məhz milli maraqlar üzərində qurulub. Milli maraqlar nə diktə edirsə, biz xarici siyasətdə onu da etməliyik və edirik. Və deyə bilərəm ki, buna müvəffəq olmuşuq. Biz bu coğrafiyada yaşayırıq, bu regionda yaşayırıq və əlbəttə ki, qonşularla əlaqələrimiz xüsusi əhəmiyyət daşıyır. Hər bir ölkə üçün. Mən hesab edirəm ki, hər bir ölkə istəyər ki, onun qonşuluğunda dost bir ölkə olsun. Və biz son illər ərzində bütün qonşularla, təbii ki, Ermənistan istisnə olmaqla, dostluq münasibətlərimizi daha da gücləndirmişik, yeni səviyyə qaldırmışıq. Həm iki tərəfli formatda, həm bizim təşəbbüsümüzlə, qonşularla üç tərəfli və hətta dörd tərəfli əməkdaşlıq formatı artıq mövcuddur. Və onu da bildirməliyəm ki, bunun təşəbbüskarı da Azərbaycandır. Qonşularla yaxşı münasibətlər olmadan biz öz enerji nəqliyyat layihələrimizi icra edə bilərdik mi? Əlbəttə ki, yox.
Mən qeyd elədim ki, bugün Azərbaycan Avrasiyanın nəqliyyat mərkəzinə çevrilir. Qonşularsız buna biz nail ola bilərdikmi? Əlbəttə ki, yox. Və nəinki yaxın qonşularımızla. Biz daha böyük coğrafiyanı əhatə edən əməkdaşlıq formatı yaradırıq. Və məhz bu əməkdaşlıq formatı imkan verir ki, biz öz nəhəng transmilli layihələrimizi uğurla və vaxtı-vaxtında icra edək. Ona görə bu bizim üçün strateji əhmiyyət daşıyan bir yanaşmadır və mən şadam ki, bugün qonşularımızla bizim əlaqələrimiz dostluq, mehriban qonşuluq, əməkdaşlıq üzərində qurulubdur və bu əməkdaşlığın çox böyük gələcəyi vardır. Eyni zamanda Azərbaycan müsəlman aləminin bir parçasıdır və müsəlman ölkələri ilə əlaqələr bizim üçün xüsusi əhmiyyət daşıyır. Onu da bildirməliyəm ki, beynəlxalq təşkilatlarda bizi ən çox dəstəkləyən müsəlman ölkələridir və İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində Azərbaycan çox müsbət rol oynayır və bu rol yüksək qiymətləndirilir. Müsəlman aləmində bilirsiniz ki, bəzi ölkələr bir-biri ilə hələ ki, lazım səviyyədə yumuşaq desək, əlaqələr qura bilməmişlər. Ancaq Azərbaycan bu ziddiyyətlərin azaldılmasında öz rolunu oynayır və bu rol yüksək qiymətləndirilir. Təsadüfi deyil ki, İslam Əməkdaşlıq Təşkilatının rəhbərləri Azərbaycanın rolunu çox yüksək qiymətləndirirlər. Biz İslam həmrəliyinin güclənməsinə böyük tövbə veririk. Bakıda İslam həmrəliyi oyunlarının keçirilməsi sadəcə bir idman yarışı deyildi. Bu, bütün müsəlman ölkələrinin gənclərini, idmançılarını bir araya gətirən bir dostluq bayramı idi, bir həmrəylik bayramı idi və bu oyunların yüksək səviyyədə keçirilməsi əlbəttə ki, müsəlman aləmində bizim rolumuzu daha da gücləndirdi. Ona görə xarici siyasətimizin önəmli istiqaməti müsəlman ölkələri ilə əməkdaşlıqla bağlıdır. Və eyni zamanda Azərbaycan Avropa İttifaqı ilə sıx əlaqələr qurub. Avropa İttifaqına üzv olan 9 ölkə ilə strateji tərəfdaşlıq haqqında sənədlər imzalanıb. Avropa İttifaqının 1/3 hissəsi ilə. Və keçən il Avropa Komissiyası ilə Azərbaycan arasında tərəfdaşlığın prioritetləri sənədi imzalanmışdır. Bu, çox ciddi sənəddir. Bir çox məsələləri əhatə edir. O cümlədən münaqişə ilə bağlı ölkəmizin ərazi bütövlüyü, suverenliyi, sərhədlərimizin toxunulmazlığı haqqında açıq aydın dəstək göstərilir. Bu, böyük diplomatik uğurumuzdur. Bu, xarici siyasətimizin yəni, əsas istiqamətləridir. Biz qoşulmama hərəkatının üzvüyük. Bir neçə il bundan əvvəl üzv olmuşuq. Amma dərhal qoşulmama hərəkatı BMT-dən sonra ikinci böyük təşkilatdır. Münaqişə ilə bağlı çox ədalətli qətnamə qəbul etmişdir. Və biz qoşulmama hərəkatını sədri edəcəyik. Yəni, bizim beynəlxalq nüfuzumuz artır. Biz 155 ölkənin dəstəyi ilə BMT Təhlükəsizlik Şurasına üzv seçilmişik. Və bu, çətin bir mübarizədə. 16 turdan sonra biz buna nail ola bilmişik. Yəni, bu nəyi göstərir? Onu göstərir ki, bizə inam var, rəğbət var. Bizim müstəqil siyasətimizə dəstək var. Azərbaycan dünyada bugün çox etibarlı tərəfdaş kimi tanınır və tərəfdaşlar bilirlər ki, bizim sözümüzün imzamız qədər qüvvəsi var, dəyəri var. Ona görə xarici siyasətlə bağlı hesab edirəm ki, aparılan işlər təqdirə layiqdir və xarici siyasət daxili siyasətin məntiqi davamıdır və ümid edirəm ki, bundan sonra da biz bu istiqamətdə uğurlar yolu ilə gedəcəyik. Və elə məntiqi davam olaraq mən Azərbaycanın daxili siyasəti barədə də soruşmaq istəyirəm, cənab prezident. Nəinki Qafqazda, MDB-də, Avropada, hətta mən dünyada ikinci Azərbaycan kimi sabit, əmin-aman bir ölkə tanımıram ki, harada ki dinlər və dillər, dünyanın bütün dinləri və dilləri normal ünsiyyətdə olsunlar. Necə nail olursunuz buna? Bilirsiniz, yəqin ki, bunun da bir çox səbəbləri var.
Xüsusilə son illər ərzində ki, dünyada, bizim regionumuzda, MDB məkanında, yaxın şərqdə, Avropada vəziyyət gərginləşir. Biz bunu gündəlik formatda televiziyadan başqa kütləvi informasiya vasitələrindən görürük, izləyirik. Münaqişələr, qanlı toqquşmalar, müharibələr alovlanır. Milyonlarla yeni köçkün dalğası yaranır. Ölkələr arasındakı ziddiyyətlər kəskinləşir. Müttəfiqlər arasındakı münasibətlər pozulur. Yəni biz dünyanın müxtəlif yerlərində bunu görürük. Təhdidlər artır, risklər artır. Və bütün bu mənfi mənzərə fonunda əlbəttə ki, Azərbaycanın tutduğu mövqe daha da böyük maraq doğurur, daha da böyük rəğbət qazandırır özünə. Çünki sabitlik dövründə belə gələ bilər ki, elə hər yerdə elə sabitlikdir. Amma bugün qeyd etdiyiniz kimi Azərbaycan sabitlik məkanıdır bu coğrafiyada. Və bunun bir çox səbəbləri var. İlk növbədə hesab edirəm ki, bizim düzgün siyasətimiz. Digər tərəfdən Azərbaycanda yaşayan bütün xalqların, bütün konfessiyaların bir ailə kimi yaşaması. Azərbaycanda dini, milli zəmində heç vaxt ayrı seçkiliyin olmaması və bu həm bizim siyasətimizdir, həm də ki, xalqdan gələn bir niyyətdir, bir təşəbbüsdür, bir sifarişdir. Və eyni zamanda aparılan işlərə xalq tərəfindən göstərilən dəstək. Əsas səbəblər məncə bundan ibarətdir. Xalq iqtidar birliyi hər bir ölkənin inkişafı üçün əsas şərtdir. Və sabitliyin qorunmasının təminatçısı Azərbaycan xalqıdır. Və son prezident seçkilərində mənə göstərilən böyük etimad, bax, dediyim sözlərin məntiqi sübutudur. Sabitlik olmayan yerdə ölkələr dağılır, insanlar əziyyət çəkir, fəlakətlər baş verir. Biz bunu yaxın tarixdə görürük. Ona görə Azərbaycanda sabitliyin möhkəmləndirilməsi hər bir vətəndaşın işi olmalıdır. İlk növbədə dövlətin və hər bir vətəndaşın. Və mən çox şadam ki, bugün dünyada Azərbaycan sabitlik adası kimi tanınır. Bu bizim böyük üstünlüyümüzdür. Bu bizə imkan verir ki, Azərbaycan uğurla islahatlar yoluyla getsin. Bizə imkan verir ki, öz iqtisadi imkanlarımızdan istifadə edib xalqımızın rifah halının yaxşılaşmasına yönəlmiş növbəti addımlar atılsın. Bizə imkan verir ki, Azərbaycan xalqı bundan sonra da sülh və əminamanlıq şəraitində yaşasın. Cənab Prezident, təşəkkür edirəm. Səxavətlə vaxt ayırdınız bizə, suallarımıza cavab verdiniz. Minnətdaram bütün Azərbaycan mətbuatı və mediası adına. Sağ olun. Çox sağ olun, cənab Prezident. Sağ olun.